O, atasının qorxusu ilə böyümüşdü. Həyatının ilk illərində gender kimliyinə görə daim çıxılma vəziyyətə düşərək insanlardan təcrid olundu. Qurbanlarının ətini yeməkdən böyük həzz alan adam yeyən. Bu, Hannover qəssabı kimi tanınan və kişi sevgilisi ilə birlikdə 27 nəfər öldürən Fritz Harmandır. Dostlar, videonu izləməmişdən əvvəl kanala abunə olun. Fritz Harman 1879-cu ildə Almaniyanın Hannover şəhərində doğulub. İşçi ailəsində dünyaya göz açan Fritz sakit, hətta özünə qapanan biri olub. O, çox ağıllı deyildi. Heç kəslə asanlıqla anlaşa bilmirdi. Çünki Harman tez küsəyən olub. Başqalarından fərqli olduğunu düşünən Fritz'in ən böyük zövqi qız kimi geyinib onların oyuncaqları ilə oynamaq idi. Lakin Harman ailəsi, xüsusən də atası onun sevimli fəaliyyətinə xoş yanaşmadı. Buna görə də Fritz 16 yaşında hərbi məktəbə göndərildi. Hərbi məktəbdəki sərt nizam-intizam mühitinə ayaqlaşa bilmədiyi və səhhətində problem yarandığı üçün bir müddət sonra oradan qovuldu. Harmanın uşaqlığı və yetkinlik illəri atasının qorxusu və gender kimliyi ilə bağlı keçdi. Ona görə də heç yerdə özünə yer tapa bilmirdi. Məktəbi bitirdikdən sonra Fritz işə düzəldi. Kənardan sakit həyat sürdüyü görünsə də məsələnin əsli elə də deyildi. Və ilk fürsətdə xəstəxanadan qaçaraq İsveçrəyə getdi. İsveçrədə əvvəl küçədə yaşamaq məcburiyyətində qaldı. Sonra Harman özünə qorxulu bir dırnaqarası iş tapdı. Sahibsiz heyvanları öldürmək. O küçədə gördüyü bütün heyvanlara heç tərəddüd etmədən işgəncə verirdi. Fritz heyvanları öldürdükdən sonra ya cəsədlərini evlərin qapısından içəri atırdı, ya da ağaclardan asırdı. Fritz çox keçmədi işə düzəldi və nişanlandı. Təbii ki, nişanlanandan sonra da işləri yaxşı getmədi. Bir müddət sonra nişanlısı onu tərk etdi. Belə ki, Harman nişanlı olan zaman kişilərlə cinsi əlaqədə olmağa başlamışdı. Həmçinin digər şəxslərə sataşmağa davam edirdi. Daha sonra İsveçrə polisi tərəfindən axtarışa verildi və o Hannoverə geri qayıtdı. Lakin onun Hannoverə gəlişi vəziyyəti dəyişmədi. Bu dəfə mənzilində bir gənclə cinsi əlaqədə olarkən yaxalandı və 9 aylıq həbs cəzası aldı. Harman 1-ci Dünya Müharibəsi zamanı həbsxanada qaldı. Həbsxanadan çıxandan sonra köhnə yerinə qayıtdı və orada Hans Grans adlı bir şəxslə tanış oldu. Qurbanlarını vəhşicəsinə öldürən Harman gəncləri hədəf aldı. Evdə olarkən mətbəxə keçib onların ac qalmalarını gözləyirdi və sonra qurbanlarına yemək hazırlayırdı. Onları yedizdirdikdən sonra Grasın köməyi ilə gənclərin üstünə çıxaraq bütün var gücü ilə boyunlarını dişləyib, boğaraq vəhşicəsinə öldürürdü. Üstəlik, vəhşiliyin ölçüləri bununla da yekunlaşmırdı. Harman öldürdüyü gənclərin başlarını kəsənə qədər dişləyərək ətini yeyib, qanını içməyə davam edirdi. Hannibal kimi Harman da insan əti yeməkdən həzz alırdı. Qurbanlarının cəsədini Gransla birlikdə parçalayıb, ətini isə bazarda satırdı. O, zərər çəkmişlərdən qalan paltarların bir hissəsini istifadə edirdi, digərlərini isə bazarda satırdı. Fritz Grasın köməyi ilə cəsədlərin yararsız hissəsini çaya atırdı. Bu şəkildə Harmanın törətdiyi qətillər uzun müddət heç kəsin diqqətində olmayıb. Ta ki, 1924-cü ilin mayına qədər Harmanın qurbanlarına aid 500 ədəd sümüyün çayın sahilinə çıxana qədər. Fritz'in son qurbanı isə 17 yaşlı Erich de Vries oldu. Bu qətildən sonra polis qatili tapmaq üçün insan ovuna başladı. Harmanın əvvəlki cinayətləri ona qarşı şübhələri artırdı. Harman yeni qurban Karl Fromm'u hədəfə aldı. Fritz gənci öldürməzdən əvvəl polislər onu yaxalaya bildi. Harmanın evində axtarış zamanı istifadə edilən cinayət alətləri, qurbanların paltarları və bazarda ət satışı üçün istifadə olunan digər materiallar üzə çıxdı. Bundan sonra Harman
öz cinayetlerini etiraf etmeye mecbur oldu. O, hatta Gras'ın onunla birlikte edam olunacağını düşündüğü için bazı cinayetleri özünün törettiğini söyledi. Daha sonra şok edici fakt ortaya çıktı. Belə ki, Harman evveller hüquq mühafizə organlarının əməkdaşları ilə iş birliği etdiyi üçün polis tərəfindən araşdırılmamışdı. Lakin sonuncu cinayetlerden sonra polis Harmandan şübhələnməyə başladı və əsl qatili tapa bildi. Fritz 10-22 yaş arası 27 nəfərin ölümünə səbəb olmaqda günahkar bilindi və 1925-ci il aprelin 15-də giliotinlə edam edildi. Onun son sözləri isə belə oldu: "Etdiklərim üçün peşman olsam da ölümdən qorxmuram." Harman edam edildikdən sonra başı tibb tələbələri tərəfindən müayinə olunmaq üçün Göttingen Universitetinə göndərildi.